Zirvə liseyində Azərbaycan və Rus bölmələri üzrə 1-ci, 10-cu sinif şagirdlərinin qəbul imtahanlarının 1-ci mərhələsi keçirilib. İlk mərhələdə şagirdlərlə kifayət danışıq olub, bilik səviyyələri və dünya görüşü yoxlanılıb. Qəbul imtahanlarının 1-ci mərhələsindən sonra 50 şagirdin liseyə qəbulu nəzərdə tutulub. İmtahanların 2-ci mərhələsi isə sentyabr ayının əvvəlində başlayacaq. Bildirək ki, liseyə sənəd qəbulu aprelin 1-dən başlayıb. Zirvə liseyində həmçinin fənlər üzrə boş olan yerlərə müəllim qəbulu da həyata keçirilir.